Bu həftə Ermənistanda Lukashenkanın bir bəyanatı ətrafında böyük bir qalmaqal qopdu. Başqa həmişə olduğu kimi diplomatiyanı qoyub kənara açıq və acıq sözləri deyib və etiraf edilib ki, bu Ermənistanın çıxış yolu yoxdur. Ermənistan kimə lazımdır? Artıq Ermənlər özləri də gördülər və onların bu Rusiya və Belarus yaradığı Yenə ittifaq dövlətinə qoşulmaqdan başqa yolları yoxdur və əlavə etdim ki, Azərbaycan tamamilə başqa məsələdir. Azərbaycan artıq Türkiyə ilə bir yerdə inkişaf edir. Və Lukaşenko'nun bu sözlərindən sonra Ermənistan ondan küsüb, e, Belarus e, səfirinə Ermənistan xarici işlər nazirinə də dəvət ediblər və ondan müəyyən bir e, açıqlama verməyi tələb ediblər. Onlarla məqəllər çap olunur indi erməni mətbuatında. Yamantıb Onların Lukaşenko'nun bu sözləri. Yəni əslində qalsa Lukaşenko nə dedi? Lukaşenko hamının bildiyi, o cümlədən Ermənlərin özləri də bildiyi bir faxtı etrafəllədi. Şənin Qara Qabaq müharibəsində bizim yanımızda Türk əşimi qardaşımız dayanmışdı. Bizə bu mübarizədə dəstək oldular. Türk əşim vilayətlərdə mən ə, bir paxtaları və çıtatları gətirdim sizin üçün. Necə müharibə dövründə abış rəsmiləri İsrailə müraciət edirdilər ki, Azərbaycana hərbi yardımı dayandırın. Ona görə də Azərbaycan razı olmur ata kəsə və ə, bu uğurlu hərbi əməliyyatlarını davam etdirir və İsrailin cavabını da orada nümayiş etdirir. İsrail dedi ki, mən müharibə dövründə müttefiklərimi meydanə təşqiya bilmərəm. Qardaş Pakistanın da mövqeyi bəlli idi. Ancaq Azərbaycan bu ölkələrlə hələ hərbi ittifaq haqqında vaxt müqabilələri yox idi. Ermənistanınsa bir tərəfdən Kəlvəçi təlkəsi müqaviləsi təşkilatınınla üzüdür, Rusiyayla birbaşa da sazişi var və həmin o təşkilata daxil olan 5 ölkə Rusiya, Belarus, Qazaxstan, Qırğızistan, Tacikistan. Onlar o sənədlərə görə Ermənistana məmbur dəstək olmalı idilər. Ancaq heç biri yaxın durmadı. Əvvəllər imzalanan razılaşmalar əsasında Rusiyadan hansısa bir hərbi mallar da gəlirdi və Rusiya rəhbərliyi göz yumduqun erməni diasporası Rusiyadan müəyyən bir yardımlar, dəstəklər təşkil edirdilər Ermənistan dövlətinə. Ancaq faktiki olaraq nə erməni diasporası, nə Ermənistanın imzladığı o müqavilə ilə müttəfiqləri heç biri Ermənistanın yanında olmadılar. Onların əksəriyyəti Azərbaycanla dostluq eləməyə istinaf verirlər və ona görə də Belarusun prezidenti çox açıq etiraf etirdi bu həqiqətləri Ermənistan kimi lazımdır.